Bu şumalcı oğlan da otağımızın fəxridir. Adı da özü kimidir, yəni şumal. 3 ildir 5-ci dərəcənin normasını yerinə yetirə bilmir. Amma keyfi istəyəndə ayaq üstündə yaxşıca yuxu pişirir. Yaxşı, keçək ikinci məsələyə. Bugün növbətçi kimdir? Mənəm. Kim? Mənəm. Elə belə də bilirdim. Oo, Sadıq dayı, xoş gəlmişsən. Xoş gəlmişsən. Eşq olsun Sadıq dayı. Hoş geldin. Salam aleyküm Sadık dayı. Salam aleyküm. Şumal, deyəsən yuxulusan, ha? Ancaq bizim bu şumalın fikrincə, həyatın mənası yuxudadır. Çoxdan yatıb? Hey, vətəndaş, çatdıq, dur! Azar, dərsə niyə yetməmsən? Görmürsən xəstəyəm? Görürəm. Bura bax, sənin nazını çox çəkəcəyik, 3 ildir 8-ci sınıf qutara bilmirsən. Sənə borcu qalmayıb. Mənə bax, hey, nə qədər ki bu otaqdasan, bizim briqadadasan. Bura ofis istəyədi ya mədrəsə? Sakit olun, sakit. Yoldaşlar, bunun hoqqalarına nə vaxta qədər dözək? Bugün zavodu ələ-fələ eləmişik. Gedib görür yeşiyə girib yatıb. Oğuldur, oğul. Bu oğul belə oğul. Yaxşı, sakit olun. Mənə elə gəlir ki, gülmək vaxtı çoxdan keçib. İndi təklifiniz nədir? Özünüz deyin. Məlum məsələdir. Zavoddan çıxardın getsin. İşinizi ləngidir deyəni başınızdan eləyirsiniz. Həcəb briqadadır. Qabaqcıllara bax ha. Götürün Martin sexinə tərbiyələndirin də. Bizi lap boğaza yığıb. Bura bax ey, xatasın bizdən uzaq elə. Yuxulu yanıb kül olar, sonra gəl cavab ver də. Düz demirəm? Sakit olun uşaqlar. Şumal, bəlkə xəstəydin, ha? Öküz kimidir o? Yenə də içib. Nə olsun, piv içmişəm də. İçən kimi də yuxu basır. Yarımca saat, nə olar ki? Əcəb yarım saatdır. Təklif edirəm keçirdək onu adi fəhləliyə. Biraz zavodun həyatını süpürər, onda bəlkə ağlı başına gələr. Nə? Bu gülmə şəkər zavodunuzun daşını mən çoxdan atmaq istəyirdim. Pəh, mən ölümə bir şəkələ varmağımla buradan çox qazanaram. Sağlığınızı görün, işləyin, tər dabanınızdan çıxınca. Sizin ipinizin üstünə odun yığmaq olmaz.